Mən özüm 2014-cü ildə Almaniyanın DAD fondunun təqaüdünü qazanmışdım ki, Almaniyada bir semestr təhsil ala bilim. Və orada təhsil alarkən mən görmüşdüm ki, tələbələr çoxlu sosial layihələr edirlər. Mənim heç vaxt buna kimi təcrübəm olmamışdı ki, sosial layihələr edim. O qədər mənə bu proses çox zövq verdi ki, mən Azərbaycana qayıdanda bir semestr orada təhsil aldım. Çox istirdim ki, cəmiyyətə bir tövbəm olsun, çünki həmişə uşaqlıqdan istəmişəm nəsə etmək, amma bunun bir prosesini görməmişəm praktiki olaraq. Həmişə də mənə ailədən deyiblər ki, xeyriyyəçilik, sosial layihələrin icrası ancaq zəngin insanlar tərəfindən olunan bilər də. Çünki mən adi ailədən çıxmışam, o qədər də mənim çox maddi imkanlarım yox idi. Onlar da elə bilirdilər ki, sosial layihələr ancaq milyonlarla dollar büdcə ayrılmalıdır ki, hər hansı bir nəticə olsun. Startup 500 siyahısına biz nəzər salsaq və oradakı bir neçə startupı biz incələsək, görəcəyik ki, adi tələbələrdən ibarət olan bir komandalardır. Səbəb əslində çox sadədir. Dünyada artıq qəbul olmuş bir bəyanat var ki, ən kreativ, ən böyük potensiala sahib olan ideyalar əksər hallarda universitetlərdən gəlir. Bunun da səbəbi odur ki, universitetlərdə toplaşan tələbə cəmiyyəti heç bir siyasi, mənəvi, ekonomik təzyiqlərə məruz qalmır. Bu, əlbəttə ki, universitetin yaratdığı mümbit mühitdən də asılıdır. Əksər hallarda biz böyüklərin görmədiyi problemləri görə bilir. Və Azərbaycanı burada bir boşluq gördüm və eyni zamanda Azərbaycandakı sosial problemləri araşdırdım. Sosial problemdən başladım, gördüm ki, ən böyük problemlərdən biri xüsusi qayğı ehtiyacı olan qadınlar işsizlik problemidir. Birinci, bu nədən irəli gəlir? Bizim stereotiplərimiz var ki, beynimizdə. Yəni, bu insanın əli, qolu işləmirsə, deməli, o ümumiyyətlə heç bir iş görə bilməz. Yəni, bu düşüncə tərzini biz dəyişmək üçün çox sadə bir yola əl atdıq. Ümumiyyətlə, sosial sahibkarlığa aparan yollar trenlərdən başlayır. Səni narahat edən problemlərdən başlayır. Sən məşğuliyyət ilə razı deyilsən və yaxud da sən gündəlik getdiyin yolda olan plastik qabların sayısından narazısan. Həmişə bu mövzular adi yaşadığımız həyatdan başlayır. Sənin potensial investorun o eyni problemi hiss eləyə bilsə, sən əksər hallarda investisiya alıb öz proyektini, öz layihəni reallaşdıra bilərsən. Yaşım olanda universiteti bitirdim. 160 manat bir büdcəm var idi. O da mənim şəxsi təqaüdümdən olan bir büdcə idi. Və eyni zamanda mən gedirdim, o həmin xanımları axtardım. Biz elanlar paylaşdıq, sosial şəbəkələrdə tapa bilmirdik. Biz getdik bir-bir qeyri-hökumət təşkilatlarına müraciət elədik ki, onların databazasında olan qadınların kontaktlarını götürək, bir-bir gedək onların evlərinə və şəraitlərinə tanışalıq. 2 il bundan əvvəl, hardasa noyabr ayında Sara ilə ilk dəfə tanış oldum. Paxlava ilə başladıq. Birinci ilk işim paxlava ilə oldu. Qüsurlarımız oldu, sonra asta-asta düzəltməyə başladıq, sonra masterclasslara daha çox qatıldım, daha çox öz üzərimdə. Məndə məsəl üçün dad problemi olmurdu, ancaq kəsim, görünüş problemlərim daha çox olurdu. Onları düzəltməyə çalışdım. İş prosesində həmişə minimum da olsa nöqsanlar olur, heç bir şey ideal olmur, amma o şirkət uğurlu olur ki, daima öz nöqsanları üzərində çalışır və biz də çalışırıq ki, xanımlarımızla bir yerdə, qəhrəmanlarımızla bir yerdə bu nöqsanlarımız üzərində çalışaq. Artıq uşaq biz bilirik ki, kim hansı şirniyyat üzrə daha yaxşı işləyə bilir. Məsəl üçün, əgər mən yaxşı paxlava bişirirəmsə, başqa birisi Zərfə xanımın çox gözəl şəkər buraları var. Başqa bir xanımın çox gözəl kətələri alınır. İş bölgüsü əslində bu cür gedir bizdə. Sahibkarlıqdan qabaq, bu təşkilatlar çox böyük işlər görüblər və indiyənə kimi də görürlər. Lakin, niyə sosial sahibkarlıq bir sahə kimi formalaşıb? Çünki son vaxtlar, ümumiyyətlə, xüsusən də siyasi, məsələn də arenalarda, böyük təşkilatlar, xeyriyyəçilik təşkilatı, xeyriyyəçiliyi hər bir kasıb ölkəni özündən asılı vəziyyətə salmaq üçün bir vasitə kimi istifadə edirdilər. Və Məhəmməd Yunus da Bangladeşdə sosial biznesi yaratmaqla bu stereotipi sındırmaq istəyirdi ki, hər hansı bir sosial problemi həll etmək üçün mütləq deyil ki, biz xeyriyyə fondlardan, böyük təşkilatlardan maliyyə yardım alaq.
Həmçinin eyni zamanda hər bir fərdi şəxs olaraq da biz hər hansı bir kiçik biznes yarada bilərik ki, o eyni zamanda onun gəlirləri ilə biz hər hansı bir sosial problemi həll edək. Sosial sahibkarlıq yalnız xeyriyyəçilik deyil. Görülən işlə birgə həm mənfəət gətirən, həmçinin də sosial fəallıq göstərməyə xidmət edən təşəbbüsdür. Ancaq bu biznes modelində əldə olunan gəlir birbaşa sosial mənfəət kateqoriyasına daxil edilir. Deloitte Human Capital Trends 2019 hesabatına görə, respondentlərin 77%-i çalışdıqları şirkətin cəmiyyətə təsirini anlayaraq, daha çox sosial meyilli fəaliyyətə üstünlük verilməli olduğu qənaətindədirlər. Sahə ilə bağlı cari ilə qədər ən böyük göstərici 2017-ci ildə İngiltərədə 1,44 milyon nəfərin çalışdığı 470 mindən çox sosial sahibkarlıq müəssisəsinin fəaliyyəti qeyd alınıb. Sosial sahibkarlığı ənənəvi sahibkarlıq formalarından fərqləndirən əsas cəhətlərdən biri odur ki, uğur meyarları fərqli olur. Əgər ənənəvi sahibkarlıq formalarında biz uğur meyarları haqqında danışanda gəlir, qazanc, şirkətin səhmlərinin artımını nəzərdə tuturuqsa, sosial sahibkarlıqda uğur meyarı əslində cəmiyyətə verdiyin xeyir ilə ölçülür. Sənin sosial layihən fəaliyyətə başladıqdan sonra, neçə müddət sonra həmin bu cəmiyyətdə yoxsulluq səviyyəsi aşağı düşüb və yaxud əgər biz ətraf mühitin qorunmasından danışırıqsa, plastik qabların sayısı nə dərəcədə azalıb, CO2 qazının havada olan nisbəti nə dərəcədə aşağı düşüb. Yox, proqram keçməyə olmaz. Sabahlar biz şey göndərəndə vuracı ki, ancaq Azərbaycan dilində olar. Biz işləyirik, olar mı? Rim eləmirik, rim. Normal bizneslərin, yəni əksər bildiyimiz bu ənənəvi bizneslərin məqsədi odur ki, onlar pul qazansınlar. Və bunu da deyək, müxtəlif müştəri segmentlərinə, onların ehtiyaclarına uyğun hansısa produktları, məhsulları, həlləri təklif edərək eləyirlər. Və bunun qarşılığında pul qazanırlar. Yəni bunların bir dənə missiyası olur. Sosial biznesin isə iki missiyası olur. Birinci missiyası odur ki, onlar hansısa sosial bir problemi həll eləyirlər. Və onun üstündə bir növ öz biznes modellərini formalaşdırırlar. İkinci eyni bəlkə də eyni dərəcədə əhəmiyyətli onların missiyası pul qazanmaqdır. Sahibkarlıq özü bir neçə istiqamətə bölünür. Biri var gəliri, bir də var ki, cəmiyyətin gəlirindən söhbət gedir. Sosial sahibkarlıq sırf cəmiyyətin gəlirlə bağlı olan bir sahibkarlıq metodudur. Mən hesab edirəm ki, bu az təminatlı ailələrin, xüsusi həssas qrupların daha da inkişafını və ölkənin də və cəmiyyətin də maddi və mənəvi ruhunu yüksəltməkdən ibarətdir. Yenə də ikinci bir anlayış da bizdə odur ki, sosial biznes deyəndə əksər hamı deyim də, yəni ümumi belə bir anlayış var ki, yəqin ki, siz nəsə bir toxuculuqla, tikiciliklə, bişirməklə məşğul olursunuz. Yəni sizin biznesiniz hardasa ora limitlidir də. Sosial biznes deyəndə əksər insanlarda yaranan təsəvvür budur. Hansının ki, dəyişmək lazımdır. Sosial sahibkarlığı biz təhlil etməyə çalışsaq, əslində adi sahibkarlıq formalarına o qədər də fərqlənmir. Sadəcə olaraq sosial sahibkarlığın həmin bu cəmiyyətlərdə müxtəlif və spesifik bəzəndə sosial problemlərə yönəlmiş bir sahibkarlıq formalarıdır. Biz sosial problem və yaxud da sosial domain deyəndə nəyi nəzərdə tuturuq? Bura ətraf mühitin qorunması, yoxsulluq, məşğuliyyət, gender bərabərliyi kimi problemləri biz əlavə edə bilərik və bütün bu problemləri müxtəlif şəkildə həll edən sosial layihələr və sosial sahibkarlıq formatları mövcuddur. Amma biz baxsaq ki, ümumi qlobal platformada fərqli sosial bizneslərə, biz orada görə bilərik ki, deyək, tibb sahəsində hansısa bir innovativ məhsul Afrikada fərqli problemləri olan insanlara kömək edir. Elmi əsası var, və yaxud da hansısa texnologiyadır. Sosial sahibkarlıqla paralel şəkildə həmçinin sosial biznes anlayışı da mövcuddur. Sosial biznes zərər faktorundan uzaq olan, dividend almayan şirkət olaraq təyin edilir.
Social Change Center portalının məlumatına görə, son 10 il ərzində dünya ölkələrində yüksələn tendensiyayla inkişaf edən sosial sahibkarlıq müəssisələrinin yarandığı ölkələr sırasında Asiya üzrə 89% göstəricilə Hindistan, Amerika qitəsi üzrə 57% göstəricilə Kanada liderdir. Sosial sahibkarlıq fəaliyyəti daha çox təhsil, bərpa olunan enerji, sağlamlıq, qeyri-kommersiya konsaltingi, ekosistemin mühafizəsi kimi sahələrə əhatə edir. Təhsillə bağlı sosial məsələlərə Yubi, sağlamlıq sahəsi üzrə Yestu, ekologiyanın mühafizəsi ilə bağlı Vivi şirkətini göstərmək olar. Sosial sahələrdə çalışan startapların 3 əsas problemi mövcuddur, hansılar ki, ənənəvi startap mühitlərindən onları fərqləndirir. Birinci problem ondan ibarətdir ki, sosial layihələr əksər hallarda uzun bir perspektivaya yönəlilmiş bir layihələrdir. Investorlar üçün 5-10 ildən sonra nəticəsini görə biləcəyi bir proyektə invest eləmək əksər hallarda risklidir və bunu etmir. Burada əlavə edirsiniz, gender, 3, bu 1, 2. You can share on your Facebook. Normal startapların maliyyələşməsi, burada onlara maliyyə verən insanların bir dənə marağı var ki, mən ora 100 milyon investisiya qoyacağım və gələn oradan öz hissəmi satıb 500 milyon alacağım, pul qazanacağım. Sosial bizneslərə investisiya eləyən bir növ investorlar, bunlara deyirlər impact investorlar. Yəni ki, bir növ sosial dəyər yaratmaq istəyən və pulu olan insanlar ki var. Bu insanlara filantropist hardasa. Filantropist qurumlar onlardır ki, onlar təkcə pul fikirləşmirlər. Onlar fikirləşirlər ki, hansısa sosial problemlər həll olunsun, amma yenə də orada pul qazanmaq fürsətləri olsun. Bunlar sayılır filantropistlər və yaxud da impact investorlar. İkinci məsələ ondan ibarətdir. Sosial sahibkarlıqda, sosial startaplarda pul dövranı azdır. Çünki bura yatırım azdır və bu da insan keyfiyyətini daha da aşağı salır. İki il ərzində biz artıq 17 xanımın həyatına təsir göstərə bilmişik. Fərdi şəxslər o beyindəki olan stereotiplərə görə onlar düşünürlər ki, fiziki məhdud insan əl işi hazırlayırsa, o yüksək keyfiyyətə malik ola bilməz. Biz ona görə də başladı fokuslama B2B modelinə, yəni şirkətlərinin təşkilatlarına. İndi hal-hazırda biz daima olaraq 60-65 şirkətlərinin və qurumlarının işləyirik. Və həmin o qurumların həyata keçirdiyi tədbirlərə biz o şirniyyatları təşkil edərək, biz artıq 10 mindən çox insana o şirniyyatları datdıra bilmişik. Əgər siz biznes qurursunuzsa, fərqi yoxdur. Bu startapdır, sosial biznesdir, nədirsə. Siz özünüzü bir növ belə daha, mən sosial bizneslə məşğulam, mənə daha çox kömək olunmalıdır kimi düşüncəniz varsa, bu yanlış düşüncədir, yəni elə olmaz. Dünya üzrə milyonlarla uşağı ayaqqabı ilə təmin edən sosial sahibkarlıq şirkəti Tom Shoes-un yaranma tarixçəsi həm sosial faydalılıq, həm də kommersiya biznes modelinin vəhdəti şəklində özünü göstərir. Şirkətin yaranması təsadüfi hadisələrlə bağlıdır. 2006-cı ildə Argentinaya səyahət edən Blake Makovski, azyaşlı uşaqların ayaqyalın gəzdiklərinin və yoxsulluq səviyyəsinin yüksək olmasından ayaqqabı çatışmazlığının şahidi olur. Belə bir situasiyada Blake-in ağlına yarınələrdən asılı olmayan kommersiya biznesi yaratmaq kimi sadə, amma inqilabi bir ideya gəlir. Məhz həmin ideya Tom şirkətinin yaranmasının başlanğıcı idi. And your name is Blake, but the shoes are Toms, and I know what this means, but explain why you call them Toms. Yeah, it's confusing for people, because when we started, the idea was, okay, if we can sell a pair of shoes today, we will give away a pair of shoes tomorrow. And then we were going to call them Tomorrow Shoes, but I couldn't figure out how to fit Tomorrow's on this little tag. Right. So I shortened it to Toms, and people have called me Tom ever since. So. Toms ayaqqabları kətan, rezin, pambıq, innovativ həll olaraq ekoloji polietilen kimi komponentlərdən ibarətdir. Toms kətan ayaqqabları, qış çəkmələri, idman ayaqqabları Hindistan, Kenya, Argentina və Efiopiyadan yerli istehsal ayaqqabları olaraq təqdim edilir.
Yüngül və ekoloji cəhətdən təmiz materiallardan istehsal edilən ayaqqabılar növbəti illərdə məşhur tendensiyaya çevrilir. 2006-cı ildən yaradılan Toms şirkəti ildən ilə ayaqqabı assortimentini genişləndirir. Daha sonra eynək istehsalı ilə birlikdə az təminatlı insanların ayaqqabı və eynəklə təmin olunmasına da xidmət edir. Dokuzuncu ildə Blake Makoski sosial xidmətlərinə görə Birləşmiş Ştatlarının korporativ ustalıq mükafatını qazanır. Toms ayaqqabıları uşaqlarda ankilostoma bağırsaq xəstəliyinin qarşısını almağa da kömək edir. Toms Shoes şirkəti 2006-2018-ci illər ərzində 85-dən çox ölkədə dünya üzrə yoxsulluqdan əziyyət çəkən uşaqları 95,6 milyon cüt ayaqqabı ilə təmin edir. Növbəti illərdə şirkət şaxələnməyə davam edir. Toms Iowa 2011-ci ildən bəri 13 ölkədə 780 mindən çox insanın görmə qabiliyyətini bərpa etməyə dəstək olur. Toms Roasting isə 2014-cü ildə yaradılır və Ruanda, Honduras, Guatemala, Peru, Malawi, Hindistan kimi ölkələrin su ehtiyacını qarşılamaqla xidmət göstərir. 2015-ci ildə yaranan Toms Bags 2016-cı ildə 25 mindən çox ananı təhlükəsiz doğuş xidmətləri ilə təmin edir. Beləliklə, Blake Makoski One for One sosial sahibkarlıq biznes modeli kampaniyasına start verir və 2014-cü ildə şirkətin 50%-lik payını Bain Capital'a 650 milyon dollara satır. Bir universitetin sahibkarlığın istənilən formasına verə biləcəyi əsas resurs insandır, tələbədir, ağıllı vətəndaşdır. Ona görə sosial sahibkarlığa aparan yol həmin bu universitetlərdə aşılanan sosial məsuliyyətdən başlayır. Əgər bir universitetin administrativ müəllim, professor heyəti tələbələrin sosial layihələr olan meylini dəstəkləmirsə, əgər özləri bu layihələrdə iştirak etmirsə tədris prosesində, bu tələbə universiteti bitirdikdən sonra sosial sahibkarlıqdan, sosial məsuliyyətdən xəbərdar deyil. Tələbələrinin akademik bilik və bacarıqlarından yanaşı, həmçinin onların sosial və ictimai yönümlü inkişaflarını da yüksək qiymətləndirir və bununla bağlı olaraq ADA Universitetində müxtəlif səpkili tədbirlər və layihələr həyata keçirilir. Bu layihələrdən biri də Hacı Zeynalabdin Tağıyev adına mükafatların verilməsidir. Hacı Zeynalabdin Tağıyev mükafatlarını biz bu il 8-ci ilini həyata keçirəcəyik. Bu layihələr çərçivəsində tələbələr iki kateqoriya üzrə müraciət edə bilirlər. Onlar bir məzmun bizdə ondan ibarətdir ki, onlar həm sosial və ictimai fəaliyyətləri yönündə, digər məzmun isə onların sosial sahibkarlıqla bağlı olan layihələridir. Biz əgər sosial layihələrdə innovasiyalar haqqında danışırıqsa, bir sosial layihə üçün ilk yardım trendi izləməkdir. Müəyyən bir dövlətin, müəyyən bir cəmiyyətin problemini təyin etmək, onları narahat edən problemi təyin etmək və bu problemə əsasən investisiya qazanıb, həmin bu problemi həll eləyə biləcək innovasiyalar haqqında düşünməkdir. Dünəngəti tənətlər bu dəqiqə hal-hazırda da bildiyimiz qədər daha çox dijitallaşmaya doğru getdiyi üçün bugün daha çox dijitala köklənibdir. Yəni bildiyimiz kimi bunlardan ən bariz nümunələrdən biri Etsy-ni deyə bilərəm ki, istənilən sosial biznesdən olan sahibkar və yaxud da fərdi şəxs öz toxumalarını Etsy-də dünya bazarına çıxarıb sata bilər. Yəni bu da bir dijitallaşmaya bildiyi də trendlərdən biridir. Yəni mən belə görürəm bunu.
Qlobala çıxmaq üçün daha innovativ olmaq lazımdır. Yəni, misal üçün, elə bayaqki danışdığımız biznes, əgər biz şirniyyat biznesində isə və şirniyyatın istehsalına məşğul olsa, biz böyüməyimiz elə də asan bir şey deyil. Yəni, bu sosial olsaz da olmasaz da fərqi yoxdur. Ümumiyyətlə, deyə biz elə bir biznesinə məşğuluq ki, o fiziki məkana, fiziki işə limitlidir. Yəni, biz fiziki yerdə işləyirik, məhsulumuz da fizikidir. Onun böyüməyə biraz daha çətindir. Amma əgər bizim məhsulumuz elə bir məhsuldur ki, ya bu bir əppdir, saytdır, nə bilim, bir alətdir, nədirsə, hansı ki, daha digital, daha texnologiya əsaslı bir şeydir, onun böyüməyə daha asandır. Sadəcə, biz başlayanda kiçik büdcə olduğumuza görə biz o qədər də çox texniki innovasiyalar gətirə bilmədik layihəmizə. Amma bu ildən biz böyük hədəflər qoymuşuq. Birincisi, öz web-saytımızın güclü şəkildə işlənməsi, mobil tətbiqimizin olması. Yəni, bir komanda olaraq siz sadəcə olaraq sosial məsuliyyətdən deyil, eyni zamanda bu sosial məsuliyyəti innovativ həllərlə dəstəkləyə biləcək bir mütəxəssislərdən də ibarət olmalıdır. İstənilən startup proyekti olduğu kimi komanda qarışıq insanlardan ibarət olmalıdır. Hərəsi fərqli bir sahənin mütəxəssisi olmalıdır. Mənim fikrimcə, sosial biznes olmalıdır ki, siz sosial problemin üstündə qursunuz öz biznes modelinizi. Onlarda isə sosial biznes modeli şirniyyatın üstündə qurulub, sadəcə işçiləri fiziki məhdudiyyəti olan xanımlardır. Mən heç vaxt deyə bilmərəm ki, biz böyük bir innovasiya addım-addıq. Mən heç vaxt bunu innovasiya adlandıra bilmərəm, çünki biz böyük bir texnoloji, bir inkişafa nail olmamışıq. Lakin biz kiçik addımlarla ətrafdakı olan o sosial problemi həll etmək istəyirdik. Sara Rəcəblənin gördüyü startupun analizi etdikdə mən bir araşdırma edim. Çatışmayan bizim cəmiyyətimizin rəyi və bunu daha çox yaymaq məsələsindədir. Yəni bu mən dediyim şəkildə təşəbbüskarlıq hissinə gəlir ki, bizim bu işdə bir cəmiyyət olaraq, bir insan olaraq bizim daha çox bunu təbliğ etməyimizdən birinci bu irəli gəlir.